Salam. Bu gün sizinlə birlikdə Prospect Cloud ERP-də maliyyə modulunda avans mədaxili və məxarici əməliyyatlarını icra edəcəyik. Bunun üçün ilk öncə yeni əməliyyat butonuna klik edərək əməliyyat növü hissəsindən avansı seçirik. Aşağıda qarşı tərəfi, yəni avansın mədaxil və yoxud da məxaric olunacağı tərəfi seçirik, hansı ki, bunlar bizdə əlaqələr modulundan formalaşmaqdadır. Daha sonra əməliyyatın növünü müəyyən edirik, yəni mədaxil və yaxud da məxarici olaraq. Və gördüyünüz kimi aşağıda əməliyyatın kateqoriyası formalaşacaqdır. Əməliyyatın icra olunma tarixini qeyd edib, ödəniş növünü müəyyənləşdiririk. Bank kart, digər formatında ola bilər. Və ödənişin icra olunacağı hesabı müəyyən edirik. Hesabı seçdiyimiz zaman aşağıda həmin hesabda olan qalıq vəsaitlər özəksini tapır. Ən sonda isə ödəniləcək məbləği qeyd edirik. Nəzərinizə çatdırım ki, fərqli valyutada məbləğlərin ödənişini edə bilərsiniz. Və əgər əlavə qeydlərimiz varsa, qeyd edib ən sonda təsdiq et düyməsinə klik edirik. Bununla da avans əməliyyatımız icra olunmuş olur. Təşəkkürlər.